Prezident İlham Əliyev Yeni Azərbaycan Partiyasının yeni inzibati binasının açılışında iştirak edib. Daha sonra binada yaradılan şəraitlə bağlı dövlət başçısına məlumat verilib. Bugün Laçının Ermənistan Silahlı Qüvvələri tərəfindən işğal edildiyi gündür. Qarabağdakı işğalçılara Naxçıvandan zərbə endirmə imkanlarınız nə qədərdir? Polkovnik Şair Ramaldanovun müsahibəsi. İran dolları sarsıdacaq proses başlattı. Onun dollardan imtina etməsi nələrə səbəb olacaq? Mərhum yazıcı Mövlud Mövludun xatirəsinə Mövlud Mövlud hekayə müsabiqəsinin mükafatları hazırdır. Qaliblər bu ay keçiriləcək təqdimat mərasimində açıqlanacaq. Komitə rəhbəri mərasimin Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyi ərəfəsində keçiriləcəyini vurğuluyub. Bu və ya digər maraqlı xəbərləri Axaraz'da oxuya bilərsiniz.